Son illər dünya tibb elminin qarşısında duran əsas məsələlərdən biri xərçəng xəstəliyi ilə bağlı mübarizədir. Bunun üçün müxtəlif metodlar tətbiq olunur. Dünyanın müxtəlif ölkələrindən gələn onkoloqlar Bakıda xərçənglə mübarizədə nüvə təbabətinin rolunu müzakirə ediblər. Bakıda Milli Onkologiya Mərkəzinin təşkilatçılığı ilə Dünya Xərçəng Gününə həsr olunmuş 3-cü Azərbaycan Onkologiya və Nüvə Təbabəti simpozimi keçirilib. Tədbirdə müasir ümumi onkologiyanın və nüvə təbabəti problemləri müzakirə olunub. Milli Onkologiya Mərkəzinin baş direktoru Akademik Cəmil Əliyev son illər Milli Onkologiya Mərkəzinin xərçəng xəstəliklərinin erkən diaqnostikası və müalicəsi üzrə böyük nailiyyətlər əldə etdiyini deyib. Cəmil Əliyev bütün dünyada olduğu kimi Azərbaycanda da onkoloji xəstəliklərin dinamikasının artdığını vurğulayaraq, bu ümumi bəlaya qarşı birgə mübarizənin gücləndirilməsinin vacibliyini qeyd edib. Bugünkü bu simpozium həsr olunur Dünya Xərçəng Günündə. Bu simpozium çox önəmli bir simpozumdur. Onun üçün bu, onkoloji xəstələr üçün erkən diaqnostikasına və müalicəsinə deməli həsr olunur. Mənə gəlir ki, deməli, bizə bu, Azərbaycana qonaqlar gəliblər çox ölkələrdən və çox gözəl müzakirələr olacaq. Müasir ümumi onkologiyanın və nüvə təbabəti problemlərinin müzakirə olunduğu Beynəlxalq Səhiyyə Forumunda Azərbaycan onkoloqları ilə yanaşı Avstriya, İsveçrə və Türkiyənin ən nüfuzlu tibb mərkəzlərinin aparıcı mütəxəssisləri və elmi dairələrin nümayəndələri də iştirak ediblər. Bu günlər Azərbaycanda yaradılmış onkologiya sistemi, mən deyərdim ki, dünyanın heç bir ölkəsində olan onkoloji xidmətdən geri qalmır. Hətta deyərdim ki, bir neçəsindən üstündə irəlidədir. Mübarizə aparılır, problemlərimiz var, lakin buna baxmayaraq biz bəzən görürsən ki, insanları qorxudurlar onkoloji xəstəliklərlə. Bu əslə belə deyil. Bu günləri xəstəlik birinci, ikinci mərhələdə yerləşdiyi lokalizasiyadan asılı olaraq tam sağalmaya nail olmaq bu xəstəlikdə mümkündür. 2017-ci ilin rəsmi statistikasına əsasən Azərbaycanda 45756 onkoloji xəstə qeydiyyatdadır ki, onların da 17525 nəfəri 5 ildə yuxarı yaşayanlar təşkil edir. Mütəxəssislər müasir tibbi texnologiyalardan və imkanlardan istifadə etməklə onkoloji xəstələrin ömrünü uzatmağın mümkün olduğunu deyirlər. Mərkəzin insan ömrünü 5 il qədər uzatdığı da bizə gələn bilgilər arasında baxdığınızda bu birinci il hak olan insan hayatını uzatması sebebiyle bir bilim adamı ödülüne layık görüyor. Ama öte taraftan bu çalışmanın gösterdiği bir şey var ki, bilim insanlık için kullanıldığı vakit bir manası var. Bilimin silah sanayine kullanılmasına karşı bilimin insanlık için kullanılması barışın gerçekleşmesinin birinci yolu olarak da gördüğümüz için UNCAPO olarak Sayın Profesör Doktor Cemil Aliyev'e bilim ve barış büyükelçisi ödülünü vermeye karar verdik. Tədbir çərçivəsində Milli Onkologiya Mərkəzinin baş direktoru Akademik Cəmil Əliyev və Milli Onkologiya Mərkəzinin Azərbaycanda göstərdiyi çoxillik səmərəli fəaliyyətinə və onkologiya sahəsində bütün dünyada qəbul olunmuş yüksək elmi praktik nailiyyətlərinə görə Birləşmiş Millətlər Təşkilatının Elm və Sülh Elçisi Fəxri Mükafatı təqdim edilib. Orxan Mədəlov, Naib Acıyev, CBC.